Salamlar, hər birinizi salamlayıram. Biz dekabrın 3-dən etibarən müəllimlərlə yeni qrup ilə dərslərə başlayırıq. Sizə dərslər haqqında məlumat vermək istəyirəm. Həftənin 3-cü günləri axşam 18:00-da, bazar günləri üçün isə 14:30-da dərslərin başlanması planlaşdırılır. Bazar günləri birazca tez və yaxud birazca gec də başlaya bilərik. Həm MİQ-a hazırlaşan, həm də sertifikasiyaya hazırlaşan müəllimlər qoşula bilərlər. Botanikadan başlayacağıq və ümumi biologiyaya doğru gedəcəyik. Botanika, zoologiya və insanı nisbətən sürətli keçəcəyik. Ümumi biologiyaya daha çox vaxt ayırmış olacağıq. Əgər siz çox zəifsinizsə, bu qrupa qoşulmağı tövsiyə etmirəm. Çünki 5 ay ərzində bütün biologiyanı öyrənib, qalan vaxtda isə təkrar edib imtahana hazırlaşmış olacağıq. Həftədə bir dəfə sual-cavab dərsi, bir dəfə isə testlərin qəbulu dərsi olur. Hər dərs müdavimlər bir-bir sual-cavab olunur, qiymətləndirilir. Həftəlik 2-3, bəzən isə 4-5 onlayn imtahan işləyəcək. Bundan başqa mövcud test toplularının testlərini işləyəcək və hər dərsdən sonra dərsin video qeydi sizə göndəriləcək. Bütün biologiya kursunu əhatə edən materiallar yenilənmiş PDF və video izahlar halında sizə göndəriləcək. Aylıq ödəniş 60 manat təşkil edir. Aprelin sonundan etibarən isə sürətli təkrar qrupumuz başlayacaq. Bir qrup olacaq. Həftəlik 3 dəfə görüşəcəyik. Bütün dərsləri sual-cavab edəcək. Eyni zamanda çoxlu sınaqlar işləməklə imtahana hazırlaşmış olacağıq. Qrupa qoşulmaq üçün qeyd olunan nömrəyə ad, soyad yazıb göndərmək kifayətdir. İlk dərsimiz dekabrın 3-ü baş tutacaq. Botanikadan başlayacağıq.